Ustalar, sınavınızı salamlayıram, hoş gördük. İlim və mərifət öyrənməkdə hamınıza müvəffəqiyyət arzu edirəm. Bu, həqiqətən böyük bir hədəfdir və həmsinin çox mühüm bir mövzudur. Bizim dinimizin məxsusən əsl mahiyyəti elm və əqlə verilən dəyərdir. Və elə bir insan tanımaq olmaz ki, o ağıl və elmə dəyər verməsin. Ümumiyyətlə, elm və ağıl mövzusu bütün insanlığın yəni mahiyyətində qərar tutmuş mühüm mövzulardandır. Və insan faktoru olduğu müddətə qədər və ümumiyyətlə insan faktoru olan hər bir yerdə elm və ağıl mövzusu həmişə gündəmdədir. O yerdəki elm və ağıldan danışılmır, o yerdəki mövzulara elm və ağıl çərçivəsindən baxılmır, o mövzuların ümumiyyətlə heç bir əhəmiyyəti, heç bir mahiyyəti, heç bir dəyəri yoxdur. Hətta ən səfsətədən ibarət olan fəlsəfə, ən mənasız fikri irəli sürmüş hər hansı bir məktəb belə öz fikirlərini hansı adla irəli sürür? Ağıl və elm adından irəli sürür. Hətta günümüzdə ən geniş yayılmış yaradılış barəsində və yaxud da ki, hər hansı bir sahədə olan bizlər məsələlərə, mövzulara baxsaq, o məsələləri irəli sürən insanların heç birini bu məsələlərin ağıl və elmdən kənar olduğunu iddia etmədiyini görürük. Yəni, bir dənə mənə elə bir fəlsəfi məktəb göstərin ki, və yaxud da elə bir hansısa bir ideologu göstərin və yaxud da hansısa bir alimi göstərin ki, irəli sürdüyü nəzəriyyəsini ağıl və elmin kənarında olduğunu iddia eləsin. Yəni, elə biri yoxdur. Yəni, bütün bunlar onu göstərir ki, ağıl və elm mövzusu həqiqətən çox mühüm bir mövzudur və bütün hamı istəyiblər öz fikrini ağıl və elmə istinad eləsinlər. Hətta yanlış olan fikirlərini belə. Bunun bir çox səbəbləri var. Nəyə görə ümumiyyətlə ağıl və elmə verilən dəyər birbaşa insan fitrətindən qaynaqlanan bir məsələdir. Çünki insan mahiyyəti bu mövzuların mühümlüyünü dərk edir. Bunlar hamısı bədihi mövzulardır. Yəni, bunların bu qəziyyələrin, bu müddəaların düzlüyü üçün heç bir dəlilə ehtiyac yoxdur. Bu cür məsələlər o qədər mühümdür ki, bütün hamı yenə də qeyd eləndiyimiz kimi bunun üzərində durur. Təbii ki, İslam dini də bütün qəziyyələrini, bütün məsələlərini həmişə çalışıb ki, ağla və elmə əsaslandırsın. Bütün insanlar bu mühüm məsələdə, yəni elm və ağılda müştərək olduqlarına görə və hər bir insanın bəzi dərkləri var ki, o dərklər hamıda müştərəkdir. O müştərək dərklər hamıda eyni olduğuna görə İslam çalışıb o müştərək dərklərə əsaslansın. O da qeyd elədiyimiz kimi ağıldır və elmin höccətliyi və elmin dəlil olmasıdır. Hədislərdə boş yerinə ağılı daxili peyğəmbər adını verməmişlər. Yəni, ağılda olan bu o qədər mühüm bir funksiyadır ki, Allah Taala bunu hər bir insanın, bu elçini hər bir insanın daxilinə qoyub. Xarici elçilər bizə müəyyən məhdud saydadır, müəyyən qövümlərə gəldiyi halda, bu daxili peyğəmbər, bu daxili elçi hər bir insanın içindədir. Və Allah Taala hər hansı bir hökmünü ilk dəfə nazil etməmişdən əvvəl bu ağla o hökmü yönəldir. O nöqtə, bu, İslamın irəli sürdüyü bir konsepsiyadır. O nöqtə nəzərdən, İslam həmişə babanın üzərində durub. Mənim irəli sürdüyüm bütün müddəalar, istisnasız bütün müddəalar ağla dayanır və hamısının da elmi əsasları vardır. Digər tərəfdə ikinci bir müddə, hər hansı bir şey ağıl və elmin çərçivəsində kənar olarsa, İslam bu iddianı eləyir, onlar qəbul olunmazdır. Və bunu, bu məsələyə, mənim irəli sürdüyüm, dediyimiz bu fikir, hansı ki İslam dini o fikri irəli sürür, bütün ağıl sahiblərinin əvvəldə bir müqəddimə verdiyi, bütün ağıl sahiblərinin təsdiqlədiyi müştərək bir mövzudur. Yəni, İslamın irəli sürdüyü bu qəziyyənin dəlili nədir sualına ümumiyyətlə ehtiyac yoxdur. Çünki hər bir insan bu qəziyyəni, bu müddəanı eşidəndə öz-özlüyündə bunu dərk eləyir. Bizlər Üsülü Kafi kitabına müraciət etdiyi də, Üsülü Kafi kitabı bilirsiniz də,
ən çox hədislə ən çox etiqadi hədisləri ehtiva edib. Furu-i Kafidən hansı ki davranış rəftarlarla əlaqəli olan hədislər toplusundan ibarət bir kitab olun kitabdır. Ancaq Usul-i Kafidə daha çox etiqadi hədislərdir. Biz Usul-i Kafinin ilk fəsillərini ağıl və cəhalət fəsli, bir də elmin fəziləti fəslini görürük. Yəni təvhid bəhslərini, hansı ki təvhid dinin sütunu sayılır. Və əgər təvhid etiqadı açılarsa, bütün digər etiqadlar bunun içindən çıxır. Bizlər təvhidi nə ilə isbat eləyirik? Hədislə, Quran ayəsi ilə? Xeyr. Bizlər təvhidi ağılla isbat eləyirik. Əgər deyilsə ki, təvhid inancı, yəni Allahın təkliyi inancı nəqillə, yəni hədislərlə isbat olunmalıdır, bu ən yersiz və gülməli bir iddiadır, bilirsiniz nəyə görə. Çünki hədislərin etibara minməsi, yəni etibara və dəyər qazanması hansı mərhələdə durur? İkinci mərhələdə durur. Yəni Allahın varlığı isbat olunandan sonra, ondan sonra onun elçilərinə etiqad gündəmə gəlir. Əgər bir insan Allaha etiqad eləmirsə, o cür insana etiqad etmədiyi Allahın varlığını qəbul etmədiyi bir kitabdan dəlil olaraq gətirmək çox absurd və gülməli bir məsələdir. Peyğəmbərdən tutmuş sonuncu peyğəmbərə kimi. Bütün hamısı gələndə bu kəlməni deyiblər. Allahdan başqa Allah yoxdur. İlk dəfə bu kəlməni deyiblər. Bu kəlmənin təsdiqini insanlardan nəyin vasitəsi ilə gözləyiblər? Onların ağılları vasitəsi ilə. Ona görə Quran-ı Kərimdə bizlər daim ayələrə diqqət eləyəndə görürük ki, xitab ağladır. Ağlınızı işlədin, düşünün, təhlil eləyin. Bütün bunlar hamısı ağla yönəlik bir şeydir. Bizlər ağlın fəaliyyət göstərdiyi yerdə dinimiz nəqlə ehtiyac bilməyib. Ona görə ki, o yerdə ki, ağıl bir məsələni qəbul edir, o yerdə artıq nəqlə ehtiyac yoxdur. Onlardan biri də qeyd elədiyimiz kimi təvhid mövzular. Bəli, elə bir məqamlar var ki, ağıl Allahın təkliyini, Allahın mövcudiyyətini ispat edəndən sonra, insan Quranı, Peyğəmbəri, nübüvvəti qəbul edəndən sonra bəzi məqamlar var ki, orada artıq hansı dəlillər gəlir gündəmə, orada nəqli dəlillər gəlir. Qeyd elədiyimiz Usul-i Kafi kitabında bizlər elmin fəziləti bölməsində bəzi başlıqlara diqqət eləyəndə görürük ki, o başlıqlar hər hansı bir məsələyə elimsiz qəbul eləmək mövzusudur. Yəni, elimsiz olaraq heç bir şeyi qəbul etməyin. Ağlınızla, yəni o yenə deyirəm, ağlınızla deyəndə, yəni o mövzular ki, ağıl onu dərk eləyə bilir. Əgər o mövzular sizin əqlinizlə, dərkinizlə uyğun gəlməsə, o mövzuları qəbul eləməyin. O fəsildə bir neçə hədis var, onları diqqətinizə çatdırmaq istəyirəm. Birinci hədis bundan ibarətdir. Hədis İmam Sadiq əleyhissalamdan nəql olunur. Mənası bundan ibarətdir. Deyir ki, sizlərə iki şey deyəcəm ki, bütün insanları mən o iki səbəbə görə həlak olan görmüşəm. Onlardan biri öz rəyi əsasında, öz fikri əsasında söz demək, ikinci isə elmi olmadığı bir mövzuları qəbul etməkdən ibarətdir. Yəni hansı mövzular ki, elmi əsaslar üzərində qurulmayıb. O mövzular ki, sizdə o məsələnin düzlüyünə, yəqinliyiniz yoxdur, o mövzuları qəbul eləməyin. Bütün həlak olan insanlar bu iki məsələ üzərində həlak olublar. Bu iki məsələyə diqqət etmədiklərinə görə həlak olublar. Başqa bir yerdə belə bir hədis nəql olunur. Deyir ki, hər kəs bu dinə təqlidlə gəlsə, təqlidlə də bu dindən çıxacaqdır. Və hər kəs bu dinə elmlə gəlsə, bəsirətlə gəlsə, dağlar yerindən tərpənsə də o insan bu dindən çıxmayacaqdır. Yəni, bir insan əgər həqiqətən təqlidlə yox, psixoloji təsirlərlə yox, ətraf mühitin təlqinləri ilə yox, sırf ağılla bu dinə gəlsə, bu dindən o insanın çıxmağı qeyri-mümkündür. Quran-ı Kərimin İsra surəsinin 36-cı ayəsində çox bu mövzu ilə əlaqəli olan bir ayə vardır. Ayə bundan ibarətdir. Yəni, deyir ki, elmimiz olmayan bir şeyə tabi olmayın. Birbaşa göstəriş. O mövzuda ki, sizin elmimiz yoxdur. O mövzunu ki, siz şək edirsiniz düzlüyünə. O məsələ ki, qəti elmi fundamentlər üzərində qurulmayıb, o mövzunu qəbul eləmə. Bunu bir təhlil verək, bundan sonra bir
izahını verəcək Qurani Kerim ki, nəyə görə elmimiz olmayan mövzunu qəbul etməyin. Onun səbəbi açıqlanmır. Bu ayə mütləqdir. Yəni burada qeyd yoxdur ki, davranışda mən elmsiz qəbul edim, təqlid edim, ancaq etiqadda təqlis, məsələn, təqlid keçərli deyil. Yəni burada birbaşa olaraq xitab olur ki, o mövzu ki, elmin yoxdur, onu qəbul eləmə. Yəni elmsiz bir söz demə, elmsiz bir söz qəbul eləmə, elmsiz iftar eləmə. Yəni hər bir şeydə sən elmə əsaslan. Həm üsul mövzularında, həm də furu mövzularında, yəni fiqdə, əhkamda. Bu Qurani-Kərimin bizə verdiyi ən mühüm bir tövsiyədir. Bu tövsiyəyə mütləq olaraq bizlər diqqət eləməliyik. Və bu sözlərimdən sonra sizlər bir dənə öz beyninizdə olan qəziyyələrə diqqət eləyin. Hansı mövzular, hansı məsələlər ki, sizlər bilirsiniz. Onların hansı biri elmi əsaslar üzərində qəbul olunub? Və hansı birləri elmi əsaslar üzərində qəbul olunmayıb? Baxıb görəcəksiniz ki, ümumiyyətlə, insanların əksəriyyəti danışdığı sözlər, inandığı fikirlər, rəftarlarının bir çoxları elmi əsaslar üzərində durmayıb. Bəlkə də insanın beyni, əgər kimsə bu cür yanaşmırsa məsələlərə, onun beynində 80% bəlkə də inandığı, qəbul etdiyi fikirlər heç birinin elmi əsası yoxdur. Ya kimdənsə eşidib, ya ümumi cəmaat arasında bu cür fikir gəzir, ya baxıb görürsən ki, hardansa oxuyub, ancaq mənbə düzgündür, düzgün deyil, insan bunu araşdırmır. Bu cür insan öz beynində olan məsələlərə diqqət eləsə, 80% beynində olan məsələlərin əsassız məsələ olduğunu anlayacaqdır. Şayələr necə yaranır? Bilirsiniz, şayələr necə yaranır? Şayələr yaranma insanın bu psixologiyası üzərində vurur. Çünki bir mövzunun elmini istəmək, əsasını, dəlilini istəmək insan üçün çox çətindir. İnsana rahatdır ki, nəticəni qəbul eləsin. Hətta bir çox ağır olan əqli bəhslərdə belə insanlar o müqəddimələr var ki, hansı ki o dəlildir. O dəlilə diqqət eləmirlər. Ən çox diqqət nəyə verilir? O nəticəyə. Yəni bu sözün sonunda alim nə demək istəyir? Bu sözün sonunda nə demək, nə bəyan eləmək istəyir bu kitab? O nəticəni götürürlər. Ancaq bəlkə müqəddimələr səhvdir. Bəlkə o nəticə yanlış elmi yollarla, yanlış metodologiya ilə alınıb. İnsan ona diqqət eləmir. Yəni insan üçün daha rahatdır ki, hansı bir mövzu, halva olunmuş mövzunu götürsün. Ancaq bunun o elmi əsaslarını araşdırmasın. Çünki elmi mövzuları araşdırmaq bu insanın beynini zəhmətə salır. Bu insanın fikrini biraz məşğul edir. İnsanın da o qədər dünyasında dəyər verdiyi mövzular var ki, artıq bu elmi mövzuları araşdırmaq onun üçün bir o qədər də əhəmiyyət daşımır. Rahatdır ki, halva olunmuş o nəticələri qəbul etsin. Ancaq insan o nəticələri, yenə deyirəm, insan öz beynində olan qəziyyələrə baxsa, baxıb görər ki, 80% qəbul etdiyi fikirlər heç birinin elmi əsası yoxdur. Ola bilsin ki, düzdür, mən demək istəmirəm yanlışdır. Ola bilsin ki, elə qəbul etdiyi fikirlərin əksəriyyəti düzdür. Ancaq o yola nə cür gəlib çatıb? Elmsiz olaraq. Hədis və ayə nə dedi? Dedi, mümkündür ki, bir mətləbi sən kör-körana qəbul etmisən. Mümkündür ki, birbaşa nəticəni sən əldə eləmsən. Və o nəticə də düz olsun. Ancaq əsas mühüm odur ki, ali hədəfə də gərək ali metodundan gedəsən. Əgər sənin qəbul elədiyin nəticə düzdürsə, o nəticə hansı yolla gəlmişsən, onu bilməyin də mühümdür. Bir hədis var, deyir ki, bu tuaful uquldadır, deyir. Bəzi insanları Allah Taala cəhənnəmə aparacaq. Sadalayır onlardan bəziləri bunlardır. O kəslərdir ki, hansısa bir fikri deyiblər, ancaq nəticədə səhv olub, deyir. Bunlar cəhənnəmdədir. Yəni, öz fikirləri əsasında və yaxud da kör-körənə bir fikri eşidiblər, elmi əsaslar olmadan qəbul ediblər, bunu bəyan edirlər. Ancaq həqiqətdə, axirətdə görəcək ki, bu fikir yanlış çıxdı. Deyir, bu yeri, insanların yeri cəhənnəmdir. Deyir, həmsinin bu insanlar da cəhənnəmdir. O kəslər ki, bir fikri deyiblər, ancaq sonunda düz çıxıb. Bu insanın yeri də cəhənnəmdədir. Çünki baxmayaraq ki, düz çıxıb, ancaq o insan o fikri nə cür qəbul edib və nə cür bəyan edir? Şək və qeyri-elmi əsaslarla. Yəni, özü şəkki var, fikirləşir, görən düzdür, yoxsa az olaraq təqlidi olaraq o fikri bəyan edir. O hədisi də dindən çıxmalar əsas kökləri nəyin üzərində qurulur? Çünki dinə təqlidlə gəlib. Əvvəldə bəyan elədiyimiz hədis hansı mətləbi çatdırdı? Hər kəs bu dinə təqlidlə gələrsə, təqlidlə nə çıxacaq? Və hər bir əsasları bizlər elm əsasında qurmalıyıq, ağıl əsasında qurmalıyıq, hətta düz olsalar belə. Bu bizim vəzifəmizdir ki, Quranın və hədislərin və həmçinin sağlam ağlın hökm elədiyi bir vəzifədir. Deməli, qayıdırıq İsra surəsinin 36-cı ayəsinə. Ayə nəyi bəyan edir? Bəyan edir ki, hər hansı bir məsələdə,
O məsələni qəbul eləməmişdən əvvəl elmi əsaslarına diqqət elə. İstər əməldə, istər də etiqadi mövzuda. Burada bir sual var, o sualı qeyd eləyə, bir şübhə kimi kimisə beynində yarana bilər ki, axı bizlər bir çox fiqhi hökmlər var ki, o fiqhi hökmlərdə bizlər təqlid edirik. Yaxşı, o təqlidi mövzular necə? Bu ayəyə görə məzəmmət olunurmu? Məsələnin cavabı ondan ibarətdir ki, baxın, bu məntiqdə belə bir bəhs var. Qeyd olunur ki, hər hansı bir qəziyyə, insan onu qəbul eləməsə, hər hansı bir müddəa, ya özü bədihi olmalıdır, yəni çox aşkar olmalıdır, ya da ki, nəzəri olmalıdır. Ancaq o nəzəri ki, qayıdır bədihiyə, bu nəzərləri də qəbul eləmək olur. Ancaq o qəziyyələr ki, nə bədihidir, nə də bədihiyə qayıdan nəzəridir, o üçüncü qismdən olan qəziyyələrdir. Onları qəbul eləmək düzgün deyil. Yəni, bu məntiqdə ən sadə bəhslərdən, ən primitiv bəhslərdən biridir. Deməli, hər hansı bir fikir qəziyyə biz üçün tam aşkardırsa, mən onu qəbul eləyirəm. Və yaxud da nəzəri bir qəziyyədir. Yəni, biraz araşdırmaq, təhlil etmək lazımdır. Ancaq təhlil nəticəsində bu qəziyyə də qayıdır hansı qəziyyəyə? Bədihi qəziyyəyə. Bu ikinci qəziyyəni də qəbul eləyirəm. İndi gəlir üçüncü. O qəziyyə ki, nəzəridir. Ancaq nə qədər təhlil eləyirsən, nə qədər araşdırırsan, bu gəlib bədihi, aşkar olan o sütuna qayıtmır. Hansı ki, o sütunu da nə dərk eləyir o bədihi qəziyyəni? Bədihi qəziyyədə sual vermirlər ki, bunun dəlili nədir? Ağıl sırf olaraq bunu dərk eləyir. Diqqət edirsiniz. Dörd rəqəmi cütdür. Bir insan mənə sual verə bilməz ki, dəlilin nədir? Bu sözün dəlili nədir? Dörd rəqəmi cütdür. Bu mövzu, əgər mövzu və məhmulu hər kəs bu dediyim məsələni təsəvvür eləsə, doğrudan da o nəticənin elə dörd rəqəminin cüt olmağına hökm edəcək. Burada sual verilmə. Bu, məsələn, bədihi qəziyyələrdən biridir. Deməli, nəzəri qəziyyə, əgər bu cür bədihi, indi bədihi qəziyyələrin növləri nədir, onu bəhs eləmək istəmirəm. Bu mövzuya qayıtmırsa, deməli, o mövzuların əsası yoxdur. Bu bədihi nəzəri var, eyni məsələni bizlər tarixdə də görürük, eyni məsələni bizlər fiqhdə də görürük, eyni məsələni bizlər Qurani Kərimin təfsirində də görürük. Deməli, ağlın bədihi nəzəri qəziyyələri olduğu kimi, fiqhin də bədihi nəzəri qəziyyələri, məsələn, fiqhin bir dənə bədihi qəziyyəsini deyin. Məsələn, namaz vacibdir. Don üzəti haramdır. Şərab haramdır. Dində olan bu bədihi və zəruri tərifi bundan ibarətdir. Hər bir kəs, əgər İslam dini ilə bir tanışlığı olsa, bu mövzuların orada bütün hamı tərəfindən qəbul olunduğunu təsdiq edər. Yəni, gün kimi aşkardır ki, İslam dini bu mövzularda fikri bu cürdür. Və bu, İslamın bədihi qəziyyəsidir. Həmsinin əxlaqın da var. Mən bu mövzulara getmək istəyirəm. Sadəcə olaraq bəzi məsələlərə işarə eləyirəm. Hər bir məsələ üzərində dostlar əgər bir qeyd eləsələr, bunlar üzərində bir təfəkkür eləsələr, bunlar bir çox məsələlərin düsturudur, bir çox məsələlərin açıqlanmasıdır. Mən sadəcə olaraq mərhələ-mərhələ onlara toxunuram və hər birinin tətbiqi və daha geniş izahı barəsində durmuruq. Deməli, gəlirik təqlidi mövzulara. Bəzi mövzular var ki, onlar təqlidi mövzudur. İnsanın orada elmi yoxdur. O mövzuları insan yəqin olaraq qəbul eləmir. Ancaq o mövzular hansısa yəqini bir mövzunun üzərinə qayıtdığına görə o mövzular təsdiq olunur və o mövzular qayıdır. Məsələn, bir insan fiqhi mövzularda ələm olan, bilikli olan bir fəqihdən təqlid edir. Bu təqlid etmənin özü qayıdır elm və ağlın üzərinə. Hər hansı bir sahədə bir insan gedir həkimin yanına, təbibin yanına gedəndə o təbibdən soruşmur ki, həkim bu dərmanı mənə verirsiniz, bu dərmanın mənim bədənimdə proses, hansı proseslərə nə cür təsir edir. Həkim onda ona deyər ki, mən 20 il bu sahədə təhsil almışam, onu bir dəqiqənin içində sənə başa sala bilmirəm, gələk mənim getdiyim yolundan gedəsən. Ancaq bu insan neynir? Həkimini araşdırır, necə lazımdır, təhqiq edir. Ondan sonra, əmin olandan sonra ki, bu doğrudan güclü bir həkimdir, gəlir onun yanına və onun yazılarından, o tövsiyələrindən istifadə edir. Deməli, bunun etdiyi baxmayaraq ki, təqliddir, ancaq nəyin üzərində durdu? Yenə də elm və ağlın üzərində. Eyni bu məsələni dünyada hamı tətbiq edir. Həkimin yanına gedənlər, hansı ki, Avropada xəstə də gedir, həkimin yanına eyni qaydanı tətbiq edir. Biri ev tikəndə də mühəndisi çağırır, soruşmur ki, bu suyu, bu sistemi necə çəkəcəm, filan şey necə olacaq, kombi sistemi necə olacaq, bu mövzuları sorur. Çünki mühəndisin sözünü olduğu kimi qəbul edir. Deməli, Qurani Kərimin birinci tövsiyəsi, mövzumuzda olan birinci tövsiyəsi, hər hansı bir məsələdə elm əsasında qəbul elə. Bir də insan deyir, əgər qəbul etməsəm nə olacaq? Birdən qəbul etməsəm. Bunu ayənin davamı deyir. Deyir, əgər qəbul etməsən, bir şeyi bil ki, qulaq, göz və qəlbin bu elmsiz qəbul elədiyim məsələyə görə ahirətdə
haqq hesaba çəkiləcəkdir. Yəni, bəzi mövzular Quran-ı Kərimdə tövsiyə xarakteri daşıyır. Yəni, yaxınlaşmayın, ey Adəm və Həvva bu ağaca. Bu tövsiyə xarakterlidir. Yaxınlaşsanız nə olacaq? O məkandan tərk olunub gələcəksiniz dünya aləmdə. Özünüzə zülm edəcəksiniz. Ancaq elə tövsiyələr var ki, nəticəsi ahirətdə əzab və dünyada insanın rəzil olması və ilaxır mənfi nəticələri var. İlahi əzabla nəticələnən nəticələri vardır. Onlardan biri də bu ayədə qeyd olunandır. Hər hansı bir mövzuda elmi əsaslara söykənməlisiniz. Bu məsələ mühümdür. Digər diqqətinizi çəkmək istədiyim mövzulardan biri budur. Bu da çox mühüm bir mövzudur. Bizlər nəyə mükəlləfik? Bizlər ancaq bildiyimizə mükəlləfik. Bilmədiyimizə bizlər mükəlləf deyilik. Diqqət edirsiniz. Hətta mümkündür ki, bir alimin əsərini oxuyuruq. Mümkündür ki, hər hansı bir məsələni araşdırırıq. Həmən şəxs bizdən qat-qat elmi cəhətdən də üstündür. Onunla əgər hansısa bir məsələdə fikrini hər nə cür araşdırdım, nə qədər təhlil elədim, insafla təhlil elədim, o mövzu barəsində nə qədər araşdırdım, çalışdım, o məsələni əgər qəbul edə bilmirəmsə, mənim əqli potensialımla, elmimlə, biliyimlə məni qani etmədirsə, bizlər məsuluq ancaq nəyə? Ancaq o həddə ki, ona yəqinimiz var, o həddə ki, biz orada elmlə həmən mövzunu qəbul etmişik. Yəni deyirəm, təqlid mövzusu bundan xaricdir. Çünki təqlid mövzusunda insan o məsələləri özü araşdıra bilmir. Bizlər deməli, zahir əsasında əməl etməyə mükəlləfik. Quran-ı Kərimdə bir hadisəni diqqətinizi çatdıracam. Çox mühüm bir Quranda olan gerçək hadisələrdəndir və bu hadisələr, bundan çoxlu nəticələr çıxartmaq olar. O nəticənin biri də mövzumuzla əlaqəlidir. Quran-ı Kərimdə, Kəhf surəsində Həzrəti Xızırla Həzrəti Musanın bir hadisəsi nəql olunur. Deməli, hədislərdə bu cür bəyan olunur. Həzrəti Musa Allahın kəlamı oldu, yüksək məqamlara çatandan sonra belə bir fikir yaranır ki, görən həqiqətən elmdə məndən üstün olan bir şəxs varmı? Allah vəhi nazil edir və bunu istiqamətləndirir Həzrəti Xızıra. Həzrəti Xızır, hansı ki, Həzrəti Musa, Həzrəti Xızırı elmi cəhətdən üstün olan və məna aləmi ilə əlaqəsi olan bir müqəddəs bir şəxs kimi qəbul edirdi və bilirdi, onu ilə ünsiyyət tapıb, onu ilə bir yol yoldaşı olmaq istəyir. Quran-ı Kərim Kəhf surəsində bəyan edir ki, bu yol yoldaşlığı zamanı Həzrəti Musa, Həzrəti Xızıra deyir ki, mən səni ilə yol yoldaşı olmaq istəyirəm. Bir şərtlə ki, səndə olan elmi neynəyəsən, verəsən mənə, o elmi istəyirəm, mən əxs edim. Deməli, Həzrəti Musa, baxmayaraq Allahın ən yuxarı məqamda qərar tutan peyğəmbərlərindəndir. Onunla belə Həzrəti Xızırın elminin üstün olduğunu burada təsdiqləyir. Çünki deyir, sənə ilə yol yoldaşı olum ki, elmimi mən qəbul edim. Yəni, səndə olan elmi bilikləri mən əldə edeyim. Bunu bu cür bir sövdələşmə eləyirlər və Həzrəti Xızır qəbul edir və deyir ki, ancaq sən məni ilə yol yoldaşı ola bilməzsən. Xülasə, məsələmiz mövzu ilə əlaqəli olan cəhət bundan ibarətdir. Bunlar yol yoldaşı olurlar. Bir müddət gedirlər. Yol yoldaşı olduğu müddətdə, əvvəldə hansı ki, Həzrəti Musa özü müqəddəs peyğəmbərdir. Peyğəmbərlər də Quran-ı Kərimin etiqadına görə məsumdurlar, günah eləmirlər. Verdiyi vədə də xilaf çıxmırlar. Ancaq onunla belə, üç məqamda, üçündə də Həzrəti Musa, Həzrəti Xızırın etdiyi işlərə irad bildirir. Hansı ki, birinci iraddan sonra ikinci irad gəlir, üçüncü irad gəlir, hamısında da irad bildirir. Yəni, necə oldu? Əvvəl vəd vermişdi və vədini üç məqamda pozur. Bəzi dini mətnlərdə qeyd olunur ki, əgər bunların yoldaşlığı qiyamətə qədər davam etsəydi də belə, Həzrəti Xızırın etdiyi işlərə Həzrəti Musa etiraz edərdi. İzahı ondan ibarətdir ki, Həzrəti Musa, hansı ki Allahın yüksək məqamlı peyğəmbəridir, bu şəriət sahibidir və bunun boynunda olan vəzifəsi ancaq zahirən bildiyi mövzulara əməl etməkdən ibarətdir. Həzrəti Xızırın isə vəzifəsi qeybi hökmlərlə, Allahın ona verdiyi və insanların gözündən gizli olan, o pərdə arxası olan hökmlər əsasında rəftar etmək idi. Birinci hadisədə günahı olmayan bir uşağı Həzrəti Xızır qətlə yetirir. Diqqət edirsiniz.
Həzrəti Xızır bu uşağı qətlə yetirəndə Həzrəti Musanın şəriəti, günahı olmayan bir şəxsin qətlə yetirməsini düzgün bilmir. Düzgün bilmədiyinə görə də Həzrəti Musa burada vacib idi ki, etiraz eləsin. Əgər Həzrəti Musa etiraz etməsəydi, günahkar idi. Yəni, belə deyildi ki, sus, etiraz eləməklə burada səhv edir. Xeyr, Həzrəti Musanın susmağı burada düzgün etməmiş olurdu öz şəriətinə görə. Verilmiş vədləri, içilmiş andları o yerdə biz poza bilərik ki, bizlər sövdələşmə və sazişdə əks tərəfin bizi hansısa günaha, hansısa harama, hansısa çirkin işə sövq etdiyini gördüyümüz anda biz verdiyimiz andları pozub və onunla olan sövdələşməni pozuruq. Çünki artıq sövdələşmə önfərz olaraq qəbul olunur ki, bu hətta o sövdələşmədə qeyd eləməsək belə ağıl və düzgün prinsiplər əsasında olmalıdır. Deməli, Həzrəti Musanın boynunda bir vəzifə idi ki, orada neynəsin? Etiraz eləsin. Çünki zahiri olaraq o proseslərdə o Həzrət Xızırı günahkar bilirdi. Bu mövzumuzla əlaqə olan cəhəti bundan ibarətdir. Bizlər elmi nə ki, hansısa bir mövzuları bizlər bilirik və yəqinimiz var ki, o mövzudan hansı mövzuları, məsələləri qavramışıqsa, o məsələlər əsasında əməl etmək bizlərin həm dini vəzifəsidir, həm də bütün ağıl sahiblərinin hökm etdiyi bir mövzulardandır. Bu müqəddimədən sonra üsul-i kafidə olan o ağıl və cəhil və elmin fəziləti bir müqəddiməsindən sonra bizlər istəyirik ümumiyyətlə din barəsində danışaq, dini mövzular barəsində bir ümumi bir bəhs eləyək. Bu bəhsə girməmişdən əvvəl bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Fəlsəfədə dörd səbəb deyilən bir anlayış var. Dörd səbəb nədir? Fəlsəfə səbəbləri müxtəlif cəhətlərdə müxtəlif kateqoriyala bölür. O kateqoriyalardan biri də dörd səbəbdir. Dörd səbəb nədən ibarətdir? Mən xülasə bunları dostların diqqətinə çatdırım. Deməli, hər bir şeydə, hər bir maddi aləmdə olan hər hansı bir şeydə dörd dənə səbəbi mütləq olaraq bizlər mülahizə eləyirik. Bu dörd səbəb olmalıdır. Birinci fail səbəbi. Əgər mən bir stəkan görmüşəmsə, bu stəkanın mütləqdir ki, bir faili olsun. Buna deyirlər fail səbəb. İkinci bir səbəb. İkinci səbəb deyirlər surət səbəbi. Surət səbəbi odur ki, hər hansı bir şeyin müəyyən bir forması var. Qarşımızda olan bu stəkanın özünə uyğun bir forması vardır, düzdür. İndi bu gördüyümüz forma nədən ibarətdirsə, onun surət səbəbidir. Üçüncü səbəb maddi səbəbdir. Maddi səbəb o səbəbdir ki, bu surət hansı, belə deyim, hansı şeyin üzərində qərar tutub. Bunun belə başqa bir təbirlə, sadə bir təbirlə, bunun xəmiri nədən ibarətdir? Bunun xəmiri nədən ibarətdirsə, bu nədən düzəlibsə, bu surət nəyin üzərində qərar tapıbsa, ona da deyirlər maddə səbəbi. Bir əgər əynimizə geydiyimiz paltar, bu paltar, bunun bir surət səbəbi var. Bu parça da bu sadələşdirilmiş formada bizə bunun maddə səbəbidir. Diqqət ediniz. Bir də qalır dördüncü səbəb. Dördüncü səbəb də bunun hədəfi, qayət səbəbidir. Bunu yaratmaqda failin məqsədi nədir? Məsələn, bunu yaradıb ki, burada su içmək mümkün olsun. Bu kostyum şalvarı, pəncə şalvarı yaratmaqda dərzinin, hansı ki bunun fail səbəbi, məqsədi nə olub? Bunu insanlar geyinsinlər, istifadə eləsinlər. Deməli, hər hansı bir şeydə bizlər fail səbəbini, surət səbəbini, maddə səbəbini, bir də ki, qayət səbəbini görməliyik. Bu dörd səbəb hər hansı bir şeydə mövcud olmalıdır. Məsələn, qərb fəlsəfəsində, yaradılış barəsində bu dörd səbəbdən bəzilərini qəbul eləmirlər. İndi bu başqa bir bəhsdir. Ancaq əqli təhlillər eləyəndə, insan bu mövzu üzərində duranda dörd səbəb olmalıdır. Bu dörd səbəbi bizlər tətbiq eləyək dini mövzulara, dinə. Dinin, din anlayışının da eyni dörd səbəbi var. Gələk indi haqq dinə. Bəzi din, bir haqq din var, bir də batil din var. Təhrif olunmuş din var. Düzdür, o batil dinlər üzərində durmaq gəlirik haqq dinlər mövzusuna. Haqq dinin bu dörd səbəbi var. Haqq dinin fail səbəbi nədir? Haqq dininin fail səbəbi Allah Taaladır, hansı ki bu dini insanlara göndərib, bu din Allah Taaladan qaynaqlanır. Bu onun fail səbəbidir. İkinci səbəb, dinin surət səbəbi. Dinin surət səbəbi deyəndə, bax bu stəkan misalını tətbiq eləyək din anlayışına. Dinin surət səbəbi deyəndə nəyi nəzərdə tuturuq? Dinin surət səbəbi deyəndə dinin əsas qanunları hansı bölmələrdə qərar tapıb? Etiqad, əxlaq, bir də ki, hökmlər, şəriət. Dinin surət səbəbi etiqadda, əxlaqda, əhkamda olan
məsələlər və qanunlardır. Biz əqaide baxanda, yəni biz dini görmək istəyəndə nəyə baxırıq? Yəni dini görmək istəyəndə əqaiddə, əqaiddə hansı məsələlər varsa bu onun əqaiddə olan surət səbəbidir. Əxlaqa baxırıq, əxlaqda olan forması dinin əxlaqda olan surət səbəbidir. Əhkama baxanda hansı məsələlər varsa onun surət səbəbidir. Hər bir fəqih nəyə çalışır? Bilirsiniz nəyə çalışır? Çalışır dinin əsl surəti nədir onu tapsın. Hər bir dindar nəyə çalışır? Əsl surət nədir onu görsün və onu tətbiq eləsin. Əgər o surəti istər etiqadlı olsun, istər əxlaq olsun, istər əhkam olsun, onu tapa bilməsə bu insan, o deməli nəyə əməl edib? Dinə əməl etməyib. Əgər bu stəkan bu formada yox, başqa bir formada olsa, onda deməli bu sonunda o hədəf var, o hədəfə layiqincə səni aparmayacaq. Diqqət edirsiniz. Deməli o dördüncü səbəb var, o dördüncü səbəb üçün gərək o surəti mütləq olaraq tapasan, eyni nə cürdə o cür tapasan. Çünki bu stəkan bu cür olmasa, bir boşqab formasında olsa, biraz daha dayaz formada olsa, bundan su içmək üçün istifadə edə bilməyəcək. O artıq nə olacaq? Boşqab olacaq. Onun artıq istifadəsi nədir? Tamam başqa bir şeydir. Pəncəyə gəl, bunun qolu olmasa, bir qollu olsa, bu artıq tamam başqa bir şey olacaq. Bu pəncəydən o əsl hədəf üçün dərzi ki, o əsl hədəf üçün düzəldib, onun üçün biz istifadə edə bilməyəcək. Deməli, hər bir fəqih, hər bir dindar nəyə çalışır? Çalışır ki, bu dinin surət səbəbini tapsınlar. Çünki bu da maddi bir şey deyil ki, gözlə görsənsin. Bu hamısı anlayış və hökmlərdən ibarət olduğuna görə, hər birimiz də deməli, vəzifəmiz nədir? Çalışıb o surət səbəbi nədir, onu tapmalıyıq. Surət səbəbini tapmaq üçün nə etmək lazımdır? Elmi əsaslar əsasında o surət səbəbini araşdırmalıyıq. Yəni, surət səbəbi, yenə deyirəm, bazardan gedib alınası bir şey deyil, insan yatıb yuxuda görəsi bir şey deyil. Kitabı başının altına qoyacaq, yatacaq, duracaq, alim olacaq, o surət səbəbini biləcək, belə bir şey deyil. O surət səbəbini bilmək üçün, yəni o əvvəldəki müqəddimə boş yerinə deyil. Üsul-i kafidə olan müqəddimələr boş yerinə deyil. Bütün onlar hamısı nəyə gətirib çıxardır? Deməli, hər bir insan o surət səbəbini bilmək üçün elm oxumalıdır, öyrənməlidir. İndi təsəvvür edin, bir insan elm oxumayıb, təqlid üzündən əməl edirsə, bu əminliklə deyə bilər ki, o surət səbəbinə mən əməl edirəm ya yox, deyə bilər. Təbii ki, deyə bilməyəcək. Bu, həmən insandan soruşmaq lazımdır. Dinin surət səbəbi, hansı ki, onu sən kəsb eləməlisən, o əsl ali hədəfə nədir, onun üzərində duracaq, ona çatmaq üçün. Hardan əminsən ki, sən bu dinin surət səbəbini əxz eləmişsən, qəbul etmişsən? Əminliklə bu insan deyə biləcək, eytiqadlı sən dini surət formasında formalaşdırmışsan, əminsən ki, o surətdədir. Hansı ki, din əsl mahiyyətdə o surətdədir. Əminsən ona, və yaxud da əxlaqda, və yaxud da əhkamda, buna əminsən. Hansı bir şəxs əminliklə deyə bilərsə, deməli, o insan elm əsasında əməl edib. İsra 36-cı ayəyə əməl edən bir şəxs. Əgər hansı bir şəxs deyə bilməsə, deməli, o insan ayəndə qeyd olunan, onda o insan ahirətdə bütün bu yanlış əməllərinə görə hesabı hazırlaşsın. Dinimiz elmi vacib biləndə, Quran-Kərim ayələri elmi vacib biləndə, bax, mahiyyətində bu cür izah olunan mətləblərdir, ona görə ona çox diqqət eləmək lazımdır. Bu bir məsələ, bu hansı mövzuydu? Surət səbəbi. Surət səbəbindən sonra bunun maddə səbəbi də var, diqqət edirsiniz, maddə səbəbi var. Maddə səbəbi nədir? Yəni bu surət harada qərarlaşıb? Xəmiri nədir? Hansı xəmirdən bu surət alınır? Dinin surət səbəbi nədir? Haqq dininin surət səbəbi nədir? Haqq dininin surət səbəbi, Quran-ı Kərim deyir, bu əmanəti verdim dağlara, dağlar qəbul eləmədi. Verdim göylərə, göylər qəbul eləmədi. Kim qəbul elədi? Yalnız insan qəbul elədi. Bu insan ki, bu dini, bu əmanəti qəbul edib, deməli, maddə səbəbi nədir? İnsanın ruhudur, insandır. Allah Taala insanın ruhunu istəyir, cilalayıb o surətə salsın. Hansı surətə? Dinin surətinə. Deməli, insanın ruhunu Allah Taala, hansı ki, din də və dinin bütün hökmləri də hədəf alıb, insanın ruhunu alıb. İnsanın şəxsiyyətini istəyirlər formalaşdırsın. Sanki o saxsı qablar düzəldən ustalar var. Ustanın əlinə versin o gili, o gildən başlayır gözəl qablar düzəltməyə. Bax, insanın ruhu eyni həmən gilə bənziyir. Fail səbəbi bu dinin Allahdır. Dinimiz nədir? Təslimiyyət dini. Sən hökmlər qarşısında təslim olursan, eytiqadi hökmlər, əxlaqi və fikri hökmlər, nəticədə o ustanın ki, əlvə öz ruhuvu vermisən və təslimiyyətlə bərabər olmalıdır. Sən əgər üsyan eləsən, eytiqadda üsyan eləsən, eytiqad artıq forması layiqincə səndə qəlibə
tutmayacaqdır. Əxlaqda üsyan eləsən, hansısa mövzunu qəbul eləməsən, əməl eləməsən, o forma yenə də alınmayacaq. Əhkamda da olduğu kimi. Deməli, biz Allaha özümüzü təslim edirik, Allahın dini qarşısında təslim edirik və bizim ruhumuz o dinin həqiqi o cəmalı və nurəniyyəti var, o formanı alır. Ahirətdə ki, deyirlər, mizan qurulacaq. Ahirətdə olan mizan o dinin mahiyyətidir. Əgər bizim o qəlblə, o iki qəlb bir-birini tamamlasa, insan əbədi səadətə çatacaq. Əgər hansısa bir cəhətdə uyğun olmasa, o cəhəti neynəmək lazımdır o qəlbə yerləşmək üçün? Rəndələmək lazımdır. Dinimiz o rəndələməyi deyir, məsələn, cəhənnəm əzabı, bərzəq əzabı. Çünki qəlbə bu oturmur. Qəlbə oturmayan, məsələn, baş tərəfində oturmayacaq, baş tərəfində, əqaid tərəfində, ideoloji tərəfi deyirəm, əxlaq tərəfində, əhkam tərəfində o qəlbə otuzdurmaq üçün onu rəndələyəcəklər. O, belə məcazi bir təbirlə desək ki, ta ki o qəlbə otursun. Bəzi şəxslər var, ümumiyyətlə qəlbə oturmaq qabiliyyəti yoxdur. Qəlbə oturmayan, yəni zay məhsulu bunu qəlbə salmağa çalışmayacaqlar ki, o qəlbə oturmayan mahiyyətli insanların da təbii ki, Quran-ı Kərim deyir ki, onlar ümumiyyətlə yəni əbədi cəhənnəm əhlidir. Bunlar da başqa bir bəhsdir. Bu da oldu üçüncü səbəb. Üçüncü səbəb də insanın o maddi səbəbidir. İndi ən mühüm olan bir məsələ var, onun üzərində dururuq. O da dördüncü, hədəf səbəbi. Bu stəkanın bir hədəfi var, düzdür. Dinin də bu dörd səbəbi tətbiq edəndə dinin də hədəfi olmalıdır. Dinin hədəfi nədir? Din nəyə görə insanlara Allah Taala hansı ki onun fail səbəbidir, göndərilib? Quran-ı Kərimə biz diqqət eləsək, dinin bir neçə hədəfini diqqətə çəkdiyini görürük. Bir neçə ayələri deyim, sonra ümumi nəticə alarıq. Bir ayədə bunu görürük. Deyir ki, Allah Taala peyğəmbərləri açıq-aşkar dəlillərlə, haqq kitabla və mizan tərəzisi ilə göndərdi. Sual yaranır, nəyə görə göndərdi? Ona görə göndərdi ki, insanlar ədalətlə rəftar eləsinlər, ədalət bərpa olunsun. Bu ayə dinin göndərilməsini, hansı ki din məgər kitabdan, mizandan, açıq-aşkar dəlillərdən qeyri bir şeydir. Dinin göndərilməsini Quran-ı Kərim ayəsi bu cür bəyan edir. İnsanların ədalətlə rəftarı üçün. Ədalət geniş bir anlamdır. Bir əqaiddə təcəllisi var, əxlaqda təcəllisi var, əhkamda təcəllisi var. Əqaiddə təcəllisi odur ki, tohid inancı, tohid mövzusunda, ədil mövzusunda ədalət inancı, imamət, nübüvvət və məad. Bu cür və dinin həmsinin nəzəri olan zəruri bəzi mövzuları, bunlar hamısı ədalətin düşüncədə, ideologiyada təcəllisidir, bəyanıdır. Həmsinin əhkamda öz forması var, həmsinin də əxlaqda. Deməli, ədalət Allah Taala istəyir ki, həm cəmiyyətdə ədalət bərpa olunsun, həm insanın düşüncəsində ədalət bərpa olunsun, həm əxlaqımızda ədalət bərpa olunsun. Təkəbbür eləsən bu əxlaqa uyğun gəlmir. Riyakarlıq eləsən bu ədalətə uyğun gəlmir. Ədalət təvazökarlıq və ixlasdır və digər əxlaqi xüsusiyyətlər. Əhkamda da istəyir ədalət bərpa olunsun. Haramları icra eləsən, vacibatlardan üz çevirsən, bunlar ədalətin yox, zülmün bərpasıdır, əməldə zülmdür. Həmsini istəyir ailədə ədalət bərpa olunsun. Biz baxıb görürük dinin orada olan hökmləri, ticarətdə ədalət. Xülasə ədalət insanın həm fərdi, həm ictimai bütün həyatına əhatə eləsin. Bu, dünyada olan bir hədəfdir. Quran-ı Kərim ona işarə edir. Yaxşı, bundan bitdi, elə bu dinin hədəfi bundan ibarətdir. Xeyr, bundan ibarət deyil, başqa hədəflər də görür. Bu hədəf ancaq bundan üstün bir hədəfdir. Bu, qeyd elədiyimiz dünyada hər tərəfli ədalətin bərpası. Bu, orta hədəfdir, belə deyək, kiçik bir hədəfdir, müqəddimə hədəfdir. Ancaq bunun yönəldiyi və əsaslandığı daha üstün bir hədəf var. O hədəf nədən ibarətdir? Yenə də Quran-ı Kərimə diqqət eləyəndə Quran-ı Kərim buyurur, deyir, bu kitabı sənə göndərdim, ey Peyğəmbər. Nəyə görə göndərdim? Ona görə göndərdim ki, sən bu kitabla, yəni bu dinlə insanları zülmətdən nura çıxardarsan. Deməli, o zülmətdən nura çıxartmaq, bu da yenə də Quran-ı Kərim ayəsi dinin bir hədəfi olaraq bəyan edir. Digər bir ayədə bunu görürük. Deyir ki, bu dini mən sizlərə, ey insanlar, məşəqqətə düşməyiniz üçün, əzab-əziyyətə düşməyiniz üçün göndərmədim. Çünki bəzi vaxt insan, məsələn, Ramazan ayında oruç tutur, deyir ki, bu dinin hökmləri nə qədər çətindir, biraz insan üçün məşəqqət gəlir. Namaz qılır, ibadət edir, bu onun üçün biraz əzab-əziyyət gəlir. Bəzi qadağalar var, ondan çəkinir, bu onun üçün məşəqqət gəlir. Bəzi haramlar var, mümkündür, nəfs üçün şirin gəlsin, dinimiz orada yox deyir, bir qadağadır, insan üçün bu ağır və məşəqqətli gəlir. İnsanın beynində bu sual yaranır.
dindar olmaq, dini yaşamaq, inancı olmaq çətin və məşəqqətli bir şeydir. Bəzi məhrumiyyətlərlə üzbəüz olacam, bəzi işləri mən edə bilməyəcəm, bəzi mühüm işləri görəcəm, ağır işləri görəcəm. İnsanda bu sual yaranır. Quran-ı Kərim buyurur, ey insan, mən bu dini sənə göndərmək üçün səni məşəqqətə salmaq istəmədim. Yaxşı, nə istəmirsən? Allah Taala buyurur, mən bu dini sənə göndərdim ki, sən pak olasan, təmizlənəsən. Ayədə bunu bu cür izah edir. Yəni, dini göndərməkdə səbəb bu çətin bildiyimiz hökmlərlə, hansı ki mahiyyət etibarı ilə çətin deyil, əsas sənin ruhun və mənəviyyatının pakılanmasıdır. Bu, əvvəldə qeyd elədiyimiz ayənin izahıdır. Zülmətdən nura çıxmaq əslində insanın pakılanmağı və insanın nuraniyyətə qərq olmasıdır. Əsl hədəf bundan ibarət. Bu, son və nəhayə hədəfdir və bunun təcəllisi də ahirətdə əbədi və saadətdir. İnsan ahirət aləmində bir-birlərini, bax, bu dini qəlibə tam oturmaları ilə tanıyacaqlar. Bir də bu nuraniyyəti ilə tanıyacaqlar. Quran-ı Kərimə diqqət eləsək, bəzi insanlar, bəzi insanlardan nə istəyəcəklər? Nur istəyəcəklər. Deyəcəklər ki, öz nurunuzdan bir az bizə verin. Yəni, bunlar o şəxslərdir ki, dini layiqincə yaşayıblar, bütün bu qeyd elədiyimiz sahələrdə dini forma alıblar, ruhaniyyətləri dini həqiqətlərlə təcəlli olunub, zilalanıb, artıq nuraniyyətə qərq olublar. Çünki sən bu dini eyni ilə eytiqad, əxlaq və əhkamda tətbiq eləsən, nuraniyyətə qərq olacaqsan. Və bu nurani insanlar hansı ki mizana əməl tərəzilərinə əməl dəftərləri qoyulanda ağırlıq təşkil eləyər, siratın üstündən işıq surəti ilə keçərlər, bu cür insanları, mənəviyyatları zülmətə bürünmüş şəxslər deyərlər, nuruvuzdan bir az bizə verin. Onlara nə deyərlər? Bu sözü deyərlər. Bu nurun əldə olunmağı yeri deyil. Nurun əldə olunmağı yer hansı yerdir? Dinin gəldiyi və sənin ona əməl etmək mükəlləfiyyəti daşıdığın yerdir. O da dünya aləmidir. Əgər geri qayıda bilirsinizsə, qayıdın və nuru dünyada əldə eləyin. Təbii ki, bu sualla başa salmaq istəyir ki, yəni geri qayıtmaq ki mümkün deyil, deməli nuraniyyətə qərq olmaq da mümkün deyildir.